Bəs xalq müharibəyə hazırdımı? Yenə də paytaxt sakinlərini üst tutduq. Müharibəyə hazırsınızmı? İzləyək. Hazırsınız? Əlbəttə, bir vətənpərvər kimi, Azərbaycanlı kimi biz hazırıq. Həmişə bir torpağımızı almaq üçün həmişə hazırıq. Müharibəyə hazırsınız? Bəli, hazıram. Bəli, hazıram. Hər Azərbaycan oğlunun olduğu kimi mən də hazıram. Yəni, institut oxuyuruq, amma ki, nə vaxt lazım olsa, yəni, gedib xidmət eləyə bilərik. Müharibəyə hazırsınız? Xeyr. Çünki bəzi səbəblər var. Səbəblər nədir? Sonra deyirəm. Müharibəyə hazırsınız? Bəli. Həmişə hazır olmuşam. Təbii, hər zaman. Torpaqlarımız uğrunda hər zaman bu müharibə aparmağa hazır olmalıyıq biz. Bəli. Yəni ki, müharibə deyəndə ki, vəziyyətimizi bilirsiniz deyən üçün tərcüm. Yəni ki, biz də bir Azər oğlu kimi istəyirik ki, müharibəyə gedək. Yəni ki, Qarabağ bizimdir. Müharibəyə hazırsınız? Bəli. Haçan oldu müharibə, biz də hazırıq. Onlardan qabaq, düşmənimizdən qabaq. Müharibəyə hazırsınız? Başlayan var müharibəni.